Fransanın siyaseti açık bir düşmənçilik siyasətinə doğru gedir. Biz ümumiyyətlə bütün körpüləri Azərbaycan dövləti o qədər sağduyulu, strateji səbir nümayiş elətdirən, bütün körpüləri heç bir zaman yandırmamağa çalışan bir siyasət izləyir. Amma Fransanın bugünkü aparmış olduğu siyasət Fransanın ciddi şəkildə Cənubi Qafqazda, ondan sonra geniş regionlarda təsirini itirməyə aparır. Yəni bunun başqa bir alternativi yolu yoxdur. Hər halda Azərbaycan dövlət ağlı da, yəni müəyyən bir müzakirələrdən sonra Fransa ilə bağlı da bizim təbii ki qarşı addımlarımız atılmaqdadır, atılır. Məsələn, onların buradakı kəşfiyyat şəbəkələrinin bərtaraf edilməsi və nəinki buradakı digər ölkələrdəkiləri də biz dolayısıyla bu bizim Azərbaycanın xüsusilə qoşulmama hərəkatı çərçivəsində Fransa müstəmləkəçiliyinə qarşı Afrikadakı bir milli duyarlılığın formalaşmasında aparır. Kerim Hanım, sözünüzə qüvvət. Milli Məclis bəyanat da bildirsiniz, qəbul elədi. İndi biz iqtisadi münasibətlərimizə də baxmaq üçün. Bəli, müzakirələr oldu. Əlbəttə. Deməli 6 milyarddan çox, İsmail müəllim, 6 milyarddan çox onların biz podaratçı təşkilatları, onların şirkətləri var ki, 6 milyard vəsait var. Digər tərəfdən iqtisadi münasibətlərimizdə, ticarət münasibətlərimizdə, əlaqələrimizdə, yəni bizim ithal və ixrac 1,6 ithal üstəliyir. Yəni ki, biz Fransadan aldığımız o məhsulları digər Avropa ölkələrinə və yaxud da digər ölkələrdən də ala bilərik. Ona görə həm iqtisadi münasibətlərin özünün dondurulduğu və yaxud da ləğv olunduğu bir vəziyyətdə yenə Fransaya edilir. Azərbaycanın duyacaq bir şey yox. Üzr istəyirəm, yəni fikrinizi əlavə etmək. Bir cümlə ilə sonda Azərbaycan artıq nə vaxt qarşı tərəfə adekvat cavab tədbirləri verməyə başlayacaq, hansı formada? Azərbaycan artıq həmin o adekvat tədbirləri həyata keçirir. Bizim güclənməmiz, qlobal... Sırf təzyiqlər mənasında deyirəm ki, artıq biz də təzyiq göstərək və yaxud hansı o rıçaqları qarşısına alaq, kəsək o rıçaqları bir müddətdir. Təzyiq mexanizmini artırmaq məqsədidir. Burada xüsusilə Fransadan söhbət gedir ki, Sayın Vəkilim bizdə qeyd elədi, artıq Azərbaycan iqtisadi sferada da burada uduzan Fransa olacaq. Yəni, böyük şirkətlər var ki, yəni burada fəaliyyət göstərirlər. Sabah onların hamısı imkanlarını itirəcəklər. Yəni, nəyi nə zaman planlama, həyata keçirmək, hər halda bir analiz nəticəsində Azərbaycan dövlətinin alacağı qərarlardır. Amma bu siyasət Fransada heç nə vəd eləmir. Yəni, bu regionda heç bir şey vəd eləmir.